Salam, hər vaxtınız xeyir, dəyərli Sağlamlıq Axtarışına Tahirəli kanalının izləyiciləri. Mən sizinlə Tahirə Əlizayeva salamlayıram. Daha bir karantin dövründə sizlərlə videolarımıza davam edir. Daha bir maraqlı materialı sizə oxuyub çatdırmaq istəyirəm. Çünki yaz fəslidir, artıq insanlar çölə çıxmağa başlayıb. Baxmayaraq ki, insanlar çölə az çıxır, amma çölə çıxdığı vaxt hansı suyu alıb içərlərsə onlara bu karantin vaxtı daha təhlükəli ola bilər. Bax, bunu açıqlayıblar. Gəlin, diqqət edək. Rusiyalı diyetolog Marina Makisha Zvezda telekanalına verdiyi müsahibədə özünü təcrid dövründə ən zərərli içkiləri açıqlayıb. Gəlin, baxaq, görə hansı zərərli içkini açıqlayıb. Publikas xəbər verir ki, ekspert şəkərli tərkiblərin içkilər içilməsinin təhlükəli olduğunu bildirib. Baxın, artıq şəkərli tərkibli içkilərin biz bilməliyik ki, onun tərkibində şəkər yox, məhz sintetik şəkərdən hazırlanır. Lap sərbəst dövrdə olanda belə içilməsini mən də tövsiyə etmirəm. Özüm içmirəm deyə sizə də tövsiyə etmirəm. Çünki heç bir insan orqanizmasına faydası yoxdur. Sağlam, deməli, qazlı içkilər fərqlidir. Tərkibində meyvə suları, o cümlədən kvas və şəkər olduğunu qeyd edib. Ekspert, sağlam qidalanma mütəxəssisi şəkərin insanın immun sisteminə zərər verdiyini, diqqət edin, hətta şəkərin immun sisteminə zərər verdiyini indi təsəvvünüzə gətirin. Əgər şəkər immun sisteminə zərər verirsə, onun tərkibində, içkinin tərkibində bir daha sintetik şəkər var. Görün, o nə qədər təhlükəlidir. Və koronavirus infeksiyası təhlükəsi dövründə istifadəsi üçün tövsiyə edilmədiyini bildirib. Maddə kompleks iltihaba səbəb ola bilər və bununla da insanın immun sisteminin yükünü artırır. Yəni, insanın orqanizmasına koronavirus düşərsə, bu şəkərli içki də onunla mübarizə aparmağa gücü çatmayacaq. Bədənə ən böyük faydalı olan təmiz sudur. Ekspert çay və qəhvə içməyi də məsləhət görüb, amma onlar zəif və orta dərəcədə içilməsini tövsiyə edir. Tamamilə zənginləşdirilmiş içkilər də özünü təcrid rejimi zamanı çox faydalıdır. Ekspertin sözlərinə görə bunlar təbii meyvə suyu və təbii bitki çaylarıdır. Məlumat üçün bildirək ki, New York xəstəxanasının həkimi Marlene Kaplan alkoqolun koronavirus təhlükəsindən danışıb. Onun sözlərinə görə, infeksiya yoluxduqda spirtli içki qəbul etmək qaraciyərə əlavə yük verəcək. Həkimdir. Bunu da qeyd edib ki, alkoqol yalnız ağzı dezinfeksiyadır. Yəni, bəzi insanlar ilə düşünürlər ki, alkoqolu spirtli içkiləri içərkən onlar həm də daxili dezinfeksiya etmiş olurlar. Lakin artıq baxın, görürsünüz, həkimlər də insanları başa salmağa çalışırlar ki, siz daxili dezinfeksiya edə bilməzsiniz. Daxili mütləq immun sistemini artıraraq gücləndirməlisiniz. Siz ağız boşluğunu və xarici dezinfeksiya edə bilərsiniz. Həmçinin də İçki, spirtli içki ağızı dezinfeksiya etmək üçündür. Baxın, çox maraqlı material idi dostlar. Ehtiyatlı olun, gəlin hamımız birlikdə özümüzü bu virustan qorumağa çalışaq. Davamlı internetdə oturaq, maraqlı məlumatlar dinləyək, televiziyadan bizə yayımlayırlar, hər cür materialları YouTube kanallarından yayımlayırlar. Mən də çalışıram sizə maraqlı materiallar ötürüm. Bu qədər dostlar, təşəkkür edirəm hər birinizə, əgər bizə vaxtınızı ayırdınızsa, əgər videomuz sizə maraqlı oldusa, kanalımıza abunə olun, videomuzu bölüşüb və fikirlərinizi də mənimlə bölüşməyi unutmayın. Sağlıqlı qalın.